Quran buyurur Peyğəmbərə, sənin ətrafında toplaşanlar məni sevdiyinə görə səyyəcəlu ləhumur rəhmanu vudda. Allah onların bir-birinə məhəbbətini şiddətləndirər. Ruhamau beynəhum. Möminlər haqqında deyir. Onlar ki, hamısı məni sevir, bir-birini çox şiddətli şəkildə sevərlər. Bir-biri üçün canını fəda eləyərlər. Əgər iki müminin ixtilafı varsa, ikisindən birinin və ya hər ikisinin nöqsanı axtar Allah olan məhəbbətində. Nöqsan oradadır. Ona az bağlanıb ki, bir-birinə də az bağlanır. Çünki o elə bir nurdur ki, ona bağlandın, onun şüasında bütün varlıq aləmini sevirsən. Xüsusən o dəyərə bölüşənlər, xüsusən səninlə eyni yerə bağlananlar, onların arasında bir qırılmaz əlaqə olur. Kərbəla şəhidlərinə baxın, necə bir-birinə fəda olmağa hazır idilər. Bir dənə səhnə görürsənməyib Kərbəlada ki, ikisinin arasında bir ixtilaf ola. Çünki hamısı bir şamın ətrafında toplaşmışdılar. O şam qəlbləri də isidirdi, bir-birinə birləşdirirdi, bir-birinə bağlayırdı. Bura qədər aydındır. Hesab eləyək ki, keçən bəhslərin xülasəsidir. Danışdığımızın xülasəsidir. Kullu şeyin yəhtacu iləl əql. Hər şey ağla möhtacdır. Bəs ağıl nəyəsə möhtacdır, yoxsa yox? Ağlın nəyəsə ehtiyacı var, yoxsa yox? Hədisdə var, həyası olmayanın dini olmaz. Niyə? Təhlil eləyin də bu hədisi. Həyanın dinlə nə əlaqəsi? Din nə ilə başa düşülür ağılla? Ədəb, həya olmasa ağıl olmaz. Ağıl zəifləyər. Ağıl da olmasa din olmaz. Uşaq ailədə göz aça ədəb görə çox yaxşıdır. Uşaq görməsin ki, ata-ana ilə dalaşır, bir-birinə nalayiq sözlər deyirlər. Görməsin bunu. Görsə öyrənəcək. Görəndə öyrənəcək. Uşaq böyüsün, böyüyənə qədər dava görməsin. Belə bir ailə görən uşaq mümkündür, ata otağa girəndə ayağını uzatsın. Üzr istəyirəm, ədəbsizlik eləsin. Əhl-i Beyt ailəsinə bax, oğullar atalara hörmət eləyir heç, ədəb göstərir heç, atalar oğullara, qızlara ehtiram göstərir. Deyir, həmişə əleyhissalam İmam Hüseyni çağıranda ayağa durar çağırardı. Oğluna bu ədəbi göstərir. İləyyə, ya Əba Əbdillah. Künyə ilə çağırmaq ərəblərdə hörmət əlamətidir. Əbu Abdillah İmam Hüseynin künyəsidir. O cür çağırardı. Xanım Fatimə-i Zəhra otağa daxil olurdu, Peyğəmbər ayağa qalxırdı. O onun qızıdır. Dururdu, yerini ona verirdi. Bu ədəbin nəticəsidir bütün mənəviyyat. Uşaqlarınıza namaz öyrətmə söz eybi yox, oruc öyrətmə söz eybi yox. Körpə yaşlarında. Hərdən heç alimlər məsləhət də bilmir ki, az yaşlı uşaqlara 7 yaşınacan surələr öyrət, əzbərlətdir. Deyirlər, 7 yaşınacan uşağın qoyun uşaqlığın eləsin. Ona Quran öyrətmək vaxtıdır. Vaxtı çatacaq, hər şeyin vaxtı var. Araqçını qoy başına, uzun paltar geyindir uşağa, apar ora, bura, o məclisə, bu məclisə vacibdir bu şeylər. Düzdür, İmam Hüseyin məclisində deyiblər, uşaq gətirin ki, uşaqlıqdan o ab-ı havanı görsün. Amma məclisin nizamını da bir-birinə vurmasın.